Bezin kıymeti düşer. Neyliye? Hileye el attı. Nikola'ya yazdım ki pes biz Müslümanız. Ölende bir kefen ihtiyacımız var. Ona göre de bir kefen fabrikası lazımdır. Kafir olsa da Allah Nikola'ya rahmet eylesin. Razılık verdi. Birdenbire 500 Müslümana iş verdi. O Müslümana ki atının derisine saman tepseler de susarlar. Uzun atı ki. Ama bir Allah şahitli Murtaza Bey. Ben peşman değilim. Sözüm yok. Fuzu, aptal keti, ay hazır. Niye çıkmışsan da mahkuma bakma. Niye de yukarı kaldınız? Her megabını söylüyorlar. Sen Ben sana
senin kimi kovraya kalkma, dağı eləmək istəmir. Bu yolda her iki nöqsanın mənə maneçilik öyrənir. Hey ha, ömür keçdi. İcazə ver tərəfim adı. Bilmək olmaz. Bəlkə bir daha görüşmədim. Allahın gözü üstündə olsun, güzel. Allah sensin. Limanda dayanmış gəmi kimiyəm. Üzüb uzaqlaşan, üfüqdə itən, obri gəmlərə baxıb tənhalıqdan boğuluram. Əvvəli varsa, axırı da olmalıdır. Vaxt gələcək, hamısın halınıza yanacaq. Rəhmət oxuyacaqlar, sənə heykəl də qoyacaqlar. Övrətinin gözəl şəkillərinə baxıb, son ki acı taliyinə yanacaqlar. İndi yox, bunlar çox gec olacaq, lap gec. İndi isə zəfərin başlanğıcındasınız.
Allahu Ekber. Sola. Sola kaldım. Господин, господин. Oldu. Madam. Bu ne bir bela? Ne olmuş size? Hiç de olmuyor. Mehmet Hanım. Bismillah de sonra hanım. Bu ne paltardı ki bir seneydi?